Salam əziz izleyiciler, xüsusilə də hörmətli Python öyrənən sistem müəllimləri. Bugün bizim mövzumuz klaslardır. Daha doğrusu deməli modullar, klaslar və bu klasların atributları, bunlardan danışırıq. Bu material biraz ağır olduğu üçün düşündüm ki, təlim gününün video dərsindən başqa, 3 saatlik video dərsindən başqa belə bir əlavə resursda sizin üçün vacib olar. Klaslara gelirken biz yolda bir çox şeyler öğrenmiştik. Kısa şekilde onları yada salıp ondan sonra klaslardan da modullara ve modullardan da tabii ki öz kitabxananızın yaradılmasına yöneleceğim. Python təzə öğrenende biz böyle bir şeyler öğrenmiştik. Misal üçün deyirdik ki A beraberdir, misal üçün 2, B beraberdir, misal üçün 3 ve siz deyirdiniz ki print buranın sayfı yazdıq. Deməli, misal üçün deyirsiniz ki print deməli A vurulsun B. Bunu Python'un ilk başlarında öyrənmişdiniz ve bu proqramı siz run etdirdiyiniz zaman burada cevap 6 olarak alınır. Yani bura kadar her şey aladı ve heç bir problem yoxdur. Size göre recordingimiz gedir mi? Bəli, gedir. Bura kadar problem yoxdur. Sonraki mərhələlerde biz funksiyaları öyrəndik ve siz bildiniz ki hər hansı bir funksiyanı çağırmaq üçün def açar sözündən istifadə olunur. Misal üçün def, sahə tap. Bu artıq funksiyadır. Funksiyanın parametreleri varsa buraya yerleştirirdiniz. Misal üçün deyirdiniz ki n, bir de deyirdiniz ki uzun. Bu funksiyamızın deməli argumentleridir. Götürdü bunları. Ondan sonra siz öğrenmişsiniz ki deməli s sahə ya da elə birbaşa return deyə bilərsiniz. Açar sözcüğüyle ki sizə nəticə qaytarsın. Return n vurulsun uzun. Yəni bununla da siz belə deyək də bir hər hansı funksiya yaratmış olursunuz ki və bu funksiya müəyyən bir işi yerinə yetirir. Məsəl üçün biz əgər hər hansı bir fiqurun sayısını tapmaq istəyəndə print sahə tap çağırırıq, n-in qiymətini veririk və bundan sonra da uzunluğun qiymətini veririk və bu proqramı çalışdırdığımız zaman bu proqram da bayaqkinə bənzər bir iş görür və 30 qiymətini alır. İndi bura qədər hər şey ala. Bunu öyrəndik. Amma indi gəlin təsəvvür edək ki, bizim hər hansı bir obyektimiz var və bu obyektdə bir neçə funksiya tətbiq oluna bilər. Və indi təsəvvür edin ki, bu obyektlərdən ibarət bir külliyyatımız var. Yəni bu külliyyat nəyə deyirəm? Misal üçün təsəvvür edin ki, bizdə fiqurlar var. İndi mən burada bunu comment içərisində yazım ki, deyirəm, comment içərisində yazım ki, kodumuza mani olmasın. Təsəvvür edin ki, biz fiqurlar adında bir kitabxana yaratmaq istəyirik. Bizdə nə var? İlk öncə bizdə var fiqurlar. Fiqurlar içərisində təbii ki çoxlu fiqurlar var. Məsəl üçün gəlin təsəvvür eləyək ki bizdə fiqur içərisində var deməli düz bucaqlı, fiqur içərisində var tutaq ki kvadrat, deməli kvadrat, fiqur içərisində var tutaq ki 3 bucaq itd. Yəni bu şəkildə çoxlu fiqurlarımız var. Və hər bir fiqur üçün də nə hesablaya bilərik? Gəlin bunları da buradan yazaq. Düz bucaqlı üçün nə hesablaya bilərik? Düz bucaqlı üçün ən sadə halda sahə hesablana bilər. Ən sadə halda bunun üçün perimetr hesablana bilər. Və eyni şəkildə kvadrat üçün də ən sadə halda nə hesablaya bilərik? Sahəsini hesablaya bilərik kvadratın və kvadratın perimetrini də hesablaya bilərik. İndi 3 bucaq üçün də aydın məsələdir ki, 3 bucaqda daha çox şey hesablamaq olar. Bunu özünüz bilirsiniz. Mən sadəlik üçün o qədər dərinə getməyəcəm. Təsəvvür edək ki, 3 bucağın da deməli sahəsini tapırıq və 3 bucağın da yenə perimetrini tapırıq. Və təbii ki burada başqa şeylər də ola bilər. İndi 3 bucaqla bağlı apara biləcəyiniz hesablamalar külliyyat. İndi mən külliyyat nəyə deyirəm? Baxın bu fiqurları özündə saxlayan nəhəng bir fiqurlar belə deyək də çoxluğu ki var. Hələ ki buna çoxluq kimi baxıram. İndi adlandıranda adları daha aydın olacaq. Bu fiqurlar öz içərisində 3 fərqli fiquru daşıyır. Yəni düz bucaqlını, kvadratı və 3 bucağı və bu fiqurların hər birinə də aid ola biləcək müəyyən bir funksiyalar var. Yəni ki, misal üçün düz bucaqlının sahəsini və perimetrini tapma qaydaları başqadır. Kvadratın sahə və perimetrini tapma qaydaları düz bucaqlıya oxşasa da fərqlidir. 3 bucaqda isə bu tamam fərqlidir. Və ortaq cəhət oldu ki, bunlar hamısı deməli fiqurlardır. İndi biz burada nə edirik? Biz burada ilk öncə bir deməli modul yaradırıq. Modulumuzun adı olur fiqurlar. Yəni burada bunu qeyd edirəm ki, siz biləsiniz. Moduldur fiqurlar. Modul əslində belə deyək də özü özlüyündə başqa bir Python faylıdır. İndi yaradanda görəcəksiniz. Deməli Python
deməli Python file. Yəni modul əslində bir başqa Python file olacaq. Bu Python file'ın içərisində 3 dənə klasımız olacaq bizim. Yəni bu gördükləriniz bizdə olacaq klaslar. Bu birinci klasımız olacaq düz bucaqlı. Bu bizim ikinci klasımız olacaq. Deməli klas. Bu bizim ikinci klasımız olacaq və bu da bizim olacaq üçüncü klasımız. Yəni bu da bir dənə klas. Bunlar hamısı klaslardır. Bəs yaxşı, bu klasın içərisindəki funksiyalar nədir? Yəni klasın içərisində onlar təbii ki funksiyadırlar. Yəni biz onlara klas içərisində def deyirik. Amma klasdan kənarda onlar təbii ki metodlardır. Yəni bir şey yadda saxlamaq lazımdır ki, klasın içində təyin olunanda bunlar funksiya kimi təyin olunurlar. Amma klasdan kənarda, yəni başqa bir yerdən bunlar çağırılanda artıq bunlara biz metod deyirik. Yəni qarşılarındakı işarədən bunu görəcəksiniz. Yəni ki çağırılanda bunlar M-lə çağırılacaqlar. Yəni ki metod olaraq. Və təbii ki mən bunu təkrar yazmaq istəmirəm. Deməli mənim əgər fiqurlar adında bir belə deyək də kitabxanam olmağını istəyirsinizsə artıq biz kitabxana yaradırıq. Yəni bu ali bir şeydir Python kodları üçün. Əgər biz bir kitabxana yaratmaq istəyiriksə bir yeni fayl yaratmalıyıq. Faylın adını qoymalıyıq fiqurlar ki sonra biz import eləyəndə fiqurlar faylını import eləyəcəyik. Ondan sonra fiqurlar faylının içərisində 3 dənə klas təyin eləyəcəyik. Burada düz bucaqlı klası, kvadrat klası və bir də üç bucaq klası olacaq. Təbii ki sizin başqa fiqurlarınız varsa ona uyğun klaslar gələcək. Ondan sonra hər bir klasın içərisində deməli initialize bölməsinin sonunda indi bunu da deyəcək sizlə. Onun sahəni perimetri tapmaq üçün 2 dənə ayrı def təyin eləyəcək. Və başqa fiqurlar üçün başqa hesablamalar da mümkündürsə, bunları da burada eləyəcək. Bu bizə nə verəcək, nəyə kömək olacaq? Təsəvvür edin ki, mənim fiqurlar adında bir belə modulum varsa, bu modulu mən hər dəfə çağıraraq fiqurlar üzərində cürbəcür operasiyaları çox rahatlıqla apara bilirəm. Və bu çox vacibdir, çünki təsəvvür edin ki, hər bir müəllim öz fənninə aid belə bir modul yarada bilər. Məsəl üçün, mən kimya müəllimi olaraq, burada indi çətin olmasın deyə öz fənnimə aid modul yaratmadım video üçün. Məsəl üçün mən burada mol hesablamalara aid və ya kimyanın ilk anlayışlarının hesablamalarına aid modullar yarada bilərəm və həmin modulun içərisinə doldura bilərəm çoxlu sayda deməli klasları və bu klasların içərisində çoxlu sayda funksiyalar var. Məndə necə olacaq? Məndə məsəl üçün deməli kimyanın ilk anlayışları və ya kimyanın ilk anlayışları olsun. Bu olacaq mənim klasım. Bu klasın altında düşəcək mənim misal üçün molar kütlə tapılması ya da mol hesablanması. Bunlar hamısı mənim olacaq klasım. Yəni bayaqki moduluydu, indi altda klaslar var. Klasların da içərisində təbii ki mənim funksiyalarım olacaq ki, yəni bunlar nə işə yarayır. Yəni burası biraz qarşı oldu sizi başa düşürəm, amma əsas məntiq yəni burada gördüyünüz kimi gedir. İndi gəlin başlayaq işimizə, yəni bu işe bir tərəfdən başlamaq lazımdır. Deməli, məsələ burasında ki, ilk öncə biz bir Python fayl yaratmalıyıq. Fayl menüsünə gəlirik, fayl menüsündən sonra burada New vururuq. New olanda ilk öncə klasları yaradacağım Python faylına keçirəm. Bu faylın adını bayaq da dediyim kimi qoyacağım figurlar. Baxın, bu şəkildə deməli figurlar qoyuram bu faylın adını. Figurlar faylı hazırdır. Figurlar mənim, belə deyək də, modulum olacaq. Sonra bu figurlar faylını çağırıb istifadə edəcəm. Ona görə ilk öncə bunun içərisində klaslarımı təyin etməliyəm. Dedim ki, hansı klaslar təyin edəcəm? Deməli, düz bucaqlı, kvadrat, bir də üç bucaq klaslarını burada təyin edəcəm. İndi gəlin başlayaq. Yazaq ki, deməli, ilk öncə birinci klasımızı yazaq. Klas, yazaq ki, düz, deməli, bucaqlı. Bu bizim düz bucaqlı klasımız. İki nöqtəmizi qoyduq. Ondan sonra hələlik buranı pas eləyək. Yəni hələ kod işləməsin, bizə mani olmasın. Ondan sonra bir dənə də klas yaradırıq və bu klasımızın da adını qoyuruq. Deməli, ikinci nə idi bizdə? Kvadrat idi. Deməli, kvadrat da bizim oldu ikinci klasımız. Yəni iki nöqtəmizi qoyduq, pasımızı atdıq, getdi aşağı. Bir dənə də klas yaratdıq və bu klasımızın da adını qoyduq. 3 bucaq. Bu da bizim 3 bucaq klasımız və burada da bir dənə pas atdıq. Ondan sonra bu klasların təyinindən sonra biz initialize hissələrinə keçməliyik. Initialize hissəsinə keçmək üçün bilirsiniz ki, klasları yaradanda ilk öncə burada bir def yazırıq. Defdən sonra underscore underscore, self init və bu düz bucaqlının hansı atributları olacaq bunu burada giririk. Bir düz bucaqlının nəyi var? Bir düz bucaqlının minimum halda eni var, bir də uzunluğu var. Düzdür mü? Başqa bir şey bir düz bucaqlıda yoxdur. Ondan sonra biz başlayırıq yazmağa ki, deməli self, self yazdıq, nöqtə qoyuruq. Eni self-ə mənimsədirik, bərabərdir n, bu hazır. Altdan yazırıq yenə ki, self, nöqtə qoyuruq. Uzun yazırıq, deməli uzun.
bərabərdir. Uzunu da buradan buna mənimsədirik. Və bu da getdi. Eni və uzunu mənimsədəndən sonra artıq bu hazırdır. İndi keçək bunun funksiyalarına. Buradan biz başlayırıq. Deməli, ilk öncə yazırıq ki, def. Def yazırıq. İlk öncə bunun üçün nə tapa bilərik? Gəlin, birinci sahəni yazaq. Yazırıq ki, sahə tap. Bu bizim sahə tap. Belə deyək də, hələ ki, burada funksiyamız, ora gedəndə metodumuz olacaq. Sahə tapın içərisində self. Self-dən sonra bizim deməli, enimiz var. Və bir də burada self-dən sonra bizim nəyimiz var? Uzunumuz var. İndi burada bir problem var. Baxın, biz burada self-ə n-lə uzunu bu şəkildə mənimsədəndə, daha doğrusu self-dən sonra n və uzunu bu şəkildə yazanda burada bir problem çıxır. Yəni, buradakı, belə deyək də, klas çağırılarından sonra klasın içindəki def-ə həmin əvvəlki qiymət mənimsədilmir. Bu problemi həll etmək üçün biz lap yuxarı, yəni heç bir klası təyin etmədiyimiz yerə yazırıq ki, nə istəsəz yaza bilərsiniz. Məsəl üçün, mən öyrəndiyim qaydaya uyğun olaraq maker yazmaq istəyirəm. Maker-də yazarsınız, marker-də yazarsınız. Maker, quran düzəldən mənasını verdiyi üçün mən burada maker yazmaq istəyirəm. Burada maker bərabərdir. Burada standart object əmrindən istifadə edirsiniz. Bu nəyir? Bu sizdə hər dəfə olaraq eni və uzunu çağırarkən klasın özünə müraciət edir və eni uzun qiymətlərini klasdan çağırır. Yəni, burada mən n bərabərdir, n bərabərdir maker yazıram və uzun da yenə bərabərdir yazıram maker. Yəni, burada enin və uzunun qiymətlərini maker-dan, maker vasitəsilə klasın özündən çağırmağıma imkan verir. Ondan sonra mən nəyə inə bilərəm? Təbii ki, bu mənə sahə qaytarmalıdır. Ona görə də yaza bilərəm ki, return nə qaytaracaq mənə? Eni, figurun enini götürəcək, vuracaq figurun uzunluğuna və bunu mənə qaytaracaq. Artıq bu pasa ehtiyac yoxdur, çünki bu işləyir tərtəmiz və getdik kvadrata. Hə, kvadrata getməzdən əvvəl burada dedik, axı, ikinci bir iş də görməliyik. Bu sahə tapır. Bir də düzbucaqlı üçün perimetri hesablamalıyıq. Ona görə də biz bir də yazırıq ki, def nöqtə, deməli, perimetr, ondan sonra da perimetr tapmaq üçün də yenə self, sorry, necə oldu bu? Deməli, defdən sonra nöqtə qoymuşam. Buna görə də bunu görmür. Perimetr, burada başladıq, yazdıq deməli. Bunu bağlayaq. Açdıq. Mötərizəmizi selfie yazdıq. Ondan sonra başlayırıq selfie-nin içərisini doldurmağa. Yəni, bayaqki qayda uyğun olaraq mənə yenə də n lazımdır və n bərabərdir yenə də maker, çünki yuxarıdan mənimsəməyini istəyirəm qiymətin və uzun yazıram yenə, uzun da bərabərdir yenə də maker. Yəni, bu qiymətləri istəyirəm ki, həmişə klasın atributlarından götürsün. Yəni, klasın atributları nədir? Bax, bunlardır. Yəni, bax, bu hissə, bir dəqiqə, bu hissədəkilər klasın atributlardır. Yəni, mən burada yuxarıda bu kodu yazmaqla hər dəfə bu klas içərisində çalışan funksiyaları məcbur edirəm ki, qiymətlərini gedib klasdan alıb gəlsinlər. Bu şəkildə, bu da mənim ikinci, necə deyirlər, funksiyam. Hə, funksiyam tam bitməyib. Return-ündə yazaq bunun. Deməli, return nə qaytaracaq mənə? N üstə gələk uzun. Çünki perimetr bilirsiniz ki, N-lə uzunun cəmidir. Artıq düzbucaqlının bütün, belə deyək də, içini hazırladıq, quraşdırdıq. İndi keçək ikinciyə, kvadrata. Kvadratın da altından eyni qayda olaraq biz yazırıq yenə də ki, def, underscore, underscore, init, self. Və kvadratın nəyi ola bilər? Kvadratın bir dənə parametri olur, o da tərəf olur, deməli tərəf. Çünki kvadratda n-lə uzun bərabər olduğu üçün düzbucaqlıdakı xüsusiyyətləri burada ehtiyac yoxdur nəzərə almağa. Və biz burada işimiz daha da sadə olur. Deməli, yazırıq ki, tərəf, deməli, tərəf, nöqtə, self, deməli, self, bəli, tərəf, nöqtə, self bərabərdir. Tərəfə. Bu da bunu gördü və keçə bilərik irəli. Bir dənə idi, onu da mənimsətdik. Ondan sonra başlayaq def yazmağa. Kvadratda demişdik ki, nə olur? Bir dənə qaydaq bu faylımızın içinə. Yəni, çıxıq biraz yuxarı. Kvadratda deyik ki, sahə olur, bir də perimetr olur. Yaxşı, yazaq birinci, deməli, sahə tap. Ya da sahə də yaza bilərdim. Sahə tap yazmışamsa, olsun sahə tap. Sahə tapı yazdıq, yenə də burada self yazdıq, deməli n yazdıq, yenə bərabərdir maker ilə götürdük, çünki qiymətləri yenə də istəyirəm ki, atributlardan götürsün və yazdıq ki, burada da deməli uzun, bu da bərabərdir, yenə də maker. N və uzun qiymətlərini verdim. İndi bundan sonra bunu da yazdıq və düşdük bunun aşağı hissəsinə, burada tabla düşdük
bura. Əslində vuranda bu özü buradan düşür bu şəkildə bu belə. Ondan sonra bizə nə lazım idi? Sahə. Və bu zamanda bu mənə qaytarmalıdır return. Sahə necə tapılır? Tərəflərin hazırı kimi. Deməli mənə nə etməlidir? Eyni vurmalıdır uzunluğa. Və bu şəkildə mənə qaytarmalıdır eyni uzunluğun hasili. Və düşdü aşağı. Bir dənə burada funksiya təyin edirik. Def. Bu funksiyamız da olur bizim. Deməli yenə də perimetr. Yenə də perimetr oldu. Və açdıq burada self yazdıq. Virgül. Bir sorun var. Bir sorun var. Mən heç ona fikir vermədim. Siz də fikir verdiniz ya da verməzsiniz bilmirəm. Məndə burada buna ehtiyac yoxdur. Niyə ehtiyac yoxdur? Çünki n bərabərdir burada olacaq. Deməli burada əslində biz tərəfi götürəcəyik. Çünki kvadratdır axı. Tərəf bərabərdir maker yazacaq burada və burada n uzuna vurmayacaq, return yazacaq. Deməli tərəfin deməli kvadratı olacaq. Yəni tərəf vurulsun. Tərəf. Yəni tərəfi tərəfə vuracaq, bunu qaytaracaq. Sırf burada da n lazım deyil. İndi ayılmışam. Necə deyirlər? Deməli tərəf deməli götürüldü. Tərəf olaraq bərabərdir maker. Yəni doğrudan qiyməti mənimsətdik və düşdü aşağı. Perimetrdə olan da aynı məsələ ki, tərəflər toplanır. Bu zamanda yazıram ki, return. Yəni qaytar, nə qaytar? Tərəf üstə gələk deməli tərəf. Tərəfindən tərəfi topla və bunu qaytar. Və bu da hazır. İkinci klasımı da bitirmişəm. İndi gəldik keçdik üçüncü klasımıza. Üçüncü klasımız üç bucaqdır. Üç bucaq klasımızda nə var? İlk öncə yadda saxlamaq lazımdır ki, üç bucaq klasımızın içərisində, üç bucaq klasımızın içərisində nələr hesablanacaq? İlk öncə üç bucaq klasımızın ən vacib bizə nəyi lazımdır? Oturacağı, bir də hündürlüyü lazımdır. Ona görə də yenə də burada da təyin edirəm def. Underscore underscore init self və bu selfin içərisində yazıram ki oturacaq, yazaq ki deməli, o deməli, turacaq belə və buradan da yazıram ki hündürlük. Yəni mənə minimum minimum hesablamalarım üçün bu üç bucağın oturacağı və hündürlüyü lazımdır. Və bundan sonra da qalxdım, düşdüm daha doğrusu, buradan yazıram ki self, bunu bilirsiniz, self nöqtə deməli oturacaq belə yazaq, oturacaq bərabərdir deməli oturacağa və yenə də yazaq self nöqtə hündürlük deməli hündürlük bərabərdir deməli hündürlüyə. Bunlar ikisini də buna mənimsətdim və funksiyalarımı artıq verə bilərəm, hansı ki gələcəkdə bunlar metod kimi çıxacaq mənim qarşıma. Və başlayırıq. Deməli, def, düz bucaqlı üç bucağın nəyi ola bilər? Def, misal üçün, üç bucaq üçün sahə. Deməli, sahə. Sahə tap. Bu da üç bucağın sahə tapı. Üç bucağın sahəsini tapmaq üçün mənə nə lazımdır? Təbii ki, üç bucağın oturacağını götürməliyəm. Yenə də yazıram ki, oturacaq, oturacaq, bərabərdir maker. Yəni, onu yuxarıdan mənimsədirəm, lap yuxarıdan. Və oturacaq. Deməli, burada da şey, deməli, hündürlük yazaq. Hündürlük, o da bərabərdir, maker. Oturacaqla hündürlüyü bu şəkildə biz mənimsətdirdik bura. İndi başlayırıq. Sahə necə tapılır? Deməli, onların hasilinin yarısı. Və bu zaman mən yazıram return, oturacağı götürürəm, mötərizə açıq əvvəlcə. Mötərizədə yazaq oturacaq, vurulsun deməli. Hündürlük, oturacaqla hündürlük hasili böl 2. Yəni oturacaqla hündürlük hasilinin yarısı kimi təyin olunur bunun nəyi? Deməli, şey sahəsi. Bu da mənə bunun sahəsini verir. Üç bucaq haqqında başqa nə yazmışdıq? Qayıdırıq bura. Üç bucağın içərisində bir də perimetr olur. Üç bucağın perimetri isə tapmaq üçün qayda var. Onu özünüz araşdırıb burada bu şəkildə bunun arxasına hissəsini əlavə edə bilərsiniz. Təbii ki, mən bununla videonun vaxtını yormaq istəmirəm. Açığı perimetrin tapılma qaydası yadımda deyil. Yəni, nə yalan deyim. Ona görə də bu kodlaşdırma dərsidir. Daha mən o detallara keçmək istəmirəm. Əgər siz bilirsinizsə, yəni eyni şeyi burada da eləyə bilərsiniz. Belə, mən 25 sətirdən ibarət, belə deyək də, bir figurlar adında kitabxanamı belə deyim, yaratdım və indi bu kitabxanadan istifadə eləmək lazımdır. Bu kitabxanadan istifadə etmək üçün yenə fayl menüsünə gəlirəm. Buradan fayl menüsündən new deyirəm, yeni bir fayl yaradıram. Məsəl üçün, bu mənim işlədəcəyim fayldır. Məsələn, onu da mən bura workspace deyə bilərəm ya da workplace.
Workspace deyək. Deməli, workspace. Bu mənim iş yerimdir, iş sahəmdir. İndi mən misal üçün istəyirəm ki, ilk öncə deməli, bu figurlarımı, figurlar daha doğrusu modulun içərisindəki obyektlərimi bir-bir bura çağırım. Ona görə deyirəm ki, from, deməli, from, figurlar, baxın, figurları özü görür, import, figurlar modulun içərisində 3 dənə figur var. Yəni, düz bucaqlıdır, deməli, misal üçün, burada yazaq, baxın, biz onun adını necə yazmışıq, böyük yazmışıq, bəli. Düz bucaqlı, kvadrat, bir də 3 bucaq var idi orada, görüm, o da görünürmü? Bəli, bu da 3 bucaqdır. Baxın, bu şəkildə 3 dənə modulum var. Yəni, mən bunları tək-tək import edə bilərəm. Yəni, ya da hamısını bir yerdə sadəcə import figurlar edə bilərəm. Yəni, hər iki qaydanı da sizin üçün göstərəcəm. İlk öncə burada sadəcə yaza bilərsiniz ki, import figurlar. Yəni, figurların hamısını import etdinizsə, onun içindəki bütün klasları da import eləmiş hesab olunursunuz. Ondan sonra biz başlaya bilərik ilk öncə. Yazaq ki, misal üçün, figur 1, yazaq buradan, deməli, F1, olsun bu bizim figur 1 bərabərdir. Deməli, figur 1 bərabərdir, misal üçün, figurlar, figurlar burada görünür. Figurlar nöqtə, baxın, figurlar nöqtə qoyan kimi, artıq figurların içərisindəki hansı klasa onu yönəltmək istəyirəm, bu mənə deyir. Yəni, mənə deyir ki, bu F1, yəni F1 figurum, figurların, figurlar, belə deyək də, kitabxanasındakı hansı figura aid olunacaq. Misal üçün, əgər mənim bu F1-im düz bucaqlı bir figurdursa, mən bunu düz bucaqlıya mənimsədirəm. Hə, bundan sonra başa düşür ki, artıq düz bucaqlının bütün metodları buna gedə bilər. Ondan sonra mən ilk öncə bunu mənimsətdim. Bir dənə də F2 figuru gətirirəm bura. F2 figuru da bərabərdir. Yenə də figurlar, nöqtə. İndi artıq burada sizin hansını ürəyini istəyirsə, onu eləyə bilərsiniz. Misal üçün, buna da F2-yə də kvadratı mənimsətdik və yenə də F3 deyə bir figur çağırdıq. F3 də bərabərdir. Deməli, figurlar, nöqtə, misal üçün, 3 bucağı da buna mənimsətdik. Bu da hazır. Artıq mənim 3 dənə figurum var. Biri, deməli, düz bucaqlıdır. Biri kvadratdır, biri 3 bucaqdır. Yəni, F1-im düz bucaqlıdır, F2-im kvadratdır, F3-im də 3 bucaqdır. İndi burada məsələ nədir? Niyə biz bu qədər əziyyəti çəkirdik? İndi baxın bura, əgər mən F1-i yazsam və nöqtə qoysam, mənə F1-in, belə deyək də, F1-dən edə biləcəyim əməliyyatlar çıxır. Baxın, F1-in sayısını tapa bilərəm, F1-in perimetrini tapa bilərəm. Yəni ki, misal üçün, kvadratda yadınıza gəlirsə, bu başqa cürdür. İndi, misal üçün, biz yazsaq ki, bura F2 nöqtə, bu zaman fikir verin, sahə tapda tərəf görünür. Yəni, kvadratın tərəfləri eyni olduğu üçün orada tərəf görünür. Yəni, nə demək istəyirəm? Mən burada figurlar faylının içərisində 3 dənə fərqli figuru yığmışam və bunların hər biri bir klasdır. Yəni ki, belə deyək, bu bir moduldur, bu hal-hazırda üstünə baxdığım fayl bir moduldur. Bu modulun içərisində 3 dənə klas yer alır. Yəni, bu birinci klasdır. Kvadrat ikinci klasımdır mənim, burada bitir. Və bir də 3 bucaqdır, bu da 3-cü klasımdır. Və bu klasın hər birinin, dediyim kimi, içərisində funksiyalar var. Hansı ki, mən bu funksiyaları bu bir tərəfdə metod olaraq görürəm. Misal üçün, gəlin belə danışaq. Düz bucaqlı düzdür mü? Düz bucaqlı üçün sahə tap burada bir funksiyadır. Niyə funksiyadır? Çünki deflə təyin olunur və deflər bilirsiniz ki, funksiyaları ifadə edir. Əgər mən workspace-ə gəlsəm, F1 idi, bunu dəyişdirək. F1 nöqtə görürsünüzmü qarşısına? M yazır. M nədir? Metoddur. Deməli, buradan anlamaq lazımdır ki, əgər bir funksiya klasın içərisində təyin olunursa, deməli, o artıq olur metod. Yəni, metodlar əslində klasların içərisində təyin olunmuş, yəni hər hansı bir obyektlərə aid olan funksiyalardır. Yəni, bir funksiya konkret bir obyektə aid olursa, biz ona artıq funksiya demirik. Biz ona modul deyirik və onun işi də başqa olur. Yəni, burada nəyi anlatmaq istəyirəm? Misal üçün, biz 3 bucağa 2 yox, bir dənə belə deyək də, funksiya təyin etdik. O da yalnız sahə tapdır. İndi fikir verin, F1 düz bucaqlı olduğu üçün mən F1-də nöqtə qoyanda həm sahə tap, həm perimetri görürəm.
Amma F3 bayaq da dediyimiz kimi 3 bucaqdır. F3-ə nöqtə qoyanda artıq perimetri görmürəm. Çünki F3 üçün mən perimetri təyin etməmişəm. Yəni bu fiqura perimetr xüsusiyyəti verilməyib. Yəni məsəl üçün burada nə demək olar? Yəni nəyi anlamaq olar burdan? Məsəl üçün əgər məndə orada bir kub adında fiqur olsaydı, kub fiqurunu verdiyim zaman artıq kub fiqurunda təbii ki həcm də olacaqdı. Hansı ki bu düzbucaqlı, kvadrat və üçbucaqlının heç birində həcm deyilən bir şey yoxdur. Həcm yalnız onda var. Yəni bunu anlatmağa çalışırıq. Belə, bura qədər aydındır. İndi bir də parametrlərin, belə deyək də, qiymətlərin girişdən götürülməsini də izah eləmək istəyirəm. Burada yazaq ki, misal üçün gəlin təsəvvür edək ki, F1 ilə işləyirik, düz bucaqlı ilə. F1 ilə işləmək üçün mənə F1-in n qiyməti lazımdır. N bərabərdir, deməli, integer, buradan yazdıq input, girişdən qiymət götürürük. Hansı figurdur bu düz bucaqlı? Yazaq ki, bura düz bucaqlının n-i olacaq bu, n-i, n-i. Buradan gələcək qiymət düz bucaqlının n-inə mənimsədiləcək. Buradan yazdım, uzun adında bir dəyişən daxil etdim. Uzun bərabərdir, yenə integer, çünki toplama çıxmaca sonra problem olmasın deyə birbaşa tam ədəd kimi qəbul edirəm. Integer input, bu da olur düz bucaqlının uzunluğu. Deməli, düz bucaqlının uzunluğu. Bu da olur düz bucaqlının uzunluğu və belə getdi. İkisi də eyni və uzunluğu getdi. Bunlar gözəl. İndi biz burada nə edirik? Print, baxın print, print. Çapa göndəririk. Neyi çapa göndəririk? Bu düzbucaqlının sahəsini. Baxın, indi burada biz nə edirik? Printin içərisində bir qalçıqları açırıq. Yazırıq ki, sizin figurun sahəsi mötərizə açdıq, bağladıq. Deməli, edir. Yəni, daha çox uzatmırıq. Edir. Nöqtə format. Formatın içərisində nə gedəcək? Formatın içərisində, baxın, o figur hansıydı? Düzbucaqlıydı. F1, baxın, bu bura gəlir. F1 nöqtə nə idi? Sahəsidir. F1 nöqtə sahə tap gəlir bura. Parametrlərdəki buradan bir n-i götürür. Baxın, variable. Variable orada var, fikir verin. Variable-ı götürür n olaraq və plus uzun da götürür oradan variable olaraq uzun. İndi sual edə bilərsiniz ki, bu n uzun hansı n uzundur? Gəlin bunları göstərək. Baxın, burada gördüyünüz n və uzun. Əslində, mənim burada variable olaraq daxil etdiyim n və uzundur. Yəni, sistem 7-ci və 8-ci sətirdən götürdüyü bu iki qiyməti, yəni n və uzunluğun qiymətini aparır mənim sətir 10-cu sətirdəki funksiyama və bu nəticəni alır. Gəlin, indi görək, yığdığımız doğrudan da figurlar modulu gəlib bu workspace modulun içərisində işləyir, yoxsa yox. Onu run edirik. Run. Harada açıldı bu run? Run workspace. Run return. Hə, aşağıda açılıb. Mən də baxıram bayaqdan ki, bu haradadır. Hə. Deyir düzbucaqlının eni. Düzbucaqlının eninə verdim 4. Deyir düzbucaqlının uzunluğu 4-ü 10-a vuracaq. Yəni ki, yazır ki, error. Deməli, burada bizdə bir error aldıq. İndi gəlin, baxaq, görək bu erroru biz harada almışıq. Unsupported operand type harada almışıq? Birinci yerinə baxaq. Deməli, line 8-də almışıq onu. Line 8-də almışıq. Return n vur uzun, n vur uzun, integer and object. Aha. Bir dəqiqə. Bu bizə niyə error verir axı? 3 bucaq. Bir dəqiqə. OBC failin içində error verirmi? Verir. Bax, figurlar failinin 8-ci line-ində error verir o mənə. Ona görə mən oraya qayıtmalıyam. Figurların 8-ci line-ı budur. Return n uzun. Aha. OK. N-i micro mənim sətmişəm. Uzun da micro mənim sətmişəm. Bu düzdür. Aha. Onda deməli problem buradadır. Bir dəqiqə. Problemi bir dəqiqə biz həll edək. Aha. Oldu. Deməli, problemin yerini biz, deməli, tapdıq hal-hazırda. Onun üzərində işləyirik. Deməli, problem nədir? Baxın, biz burada n və uzunun qiymətlərini çağırırıq. Amma bu n və uzunun qiymətlərini birbaşa sahə tapı adaptasiya edə bilmirik. Niyə? Çünki sahə tapın özünün parametri atributları var və biz bu atributları ona verməliyik. Bu sahə tapın atributlarını ona necə verəcək? Bunu etmək üçün ilk öncə çıxacaq bura. Burada from figurlar hissəsini ləğv eləyəcək. Yazacaq ki,
import figürlerle bilədik daha doğrusu. Yazdık ki from deməli figürler, figürler import, import deməli import niyə vermir? From figürler. Ha, frame yazmışam ona görə bir dəqiqə. From figürler deməli import düz bucaqlı, düz bucaqlı və yenə yazıram ki from figürler. Bir dəqiqə kiçik hərfini yazaq. Figurlar import deməli kvadrat. Kvadrat da böyük yazmışdım belə. Və yenə də yazıram ki from figurlar deməli figurlar import deməli 3 bucaq. Bunu da yazdım. Üçünü də qoyduq bura. Bunlar əla. İndi F1 bərabərdir. Figurlar nöqtə düz bucaqlı artıq bizə ehtiyac yoxdur. Birbaşa yaza bilərəm ki, düz bucaqlı, deməli bunun atributlarını yerinə yerləşdirim. Eyni, eyni nədir? Eyni sadəcə mənim bura daxil etdiyim n-dir. Hal-hazırda o n görünmür. O n niyə görünmür? Çünki giriş parametrlərini mən sonra alıram. Əslində giriş parametrləri əvvəl alınmalıdır ki, bu onu görsün. Yəni interpretator sətir-sətir oxuyur və mənim onu qoyduğum sətirdə o onları oxuya bilmir. İndi oxuyacaq. Deməli, bura yazsam n, gördünüz mü? Variable olarak n'i gördü. Və bura yazsaq ki, deməli, uzun, variable olarak uzun da gördü. Eyni şəkildə kvadratda da biz burada yenə də tərəf deyilən bir şey var kvadratda. Və mən artıq tərəfi də aldırmalıyam buna. Çünki tərəfi də girməliyəm ki, bu lazım olanda onu da hesablasın. Deməli, integer input. Integer input. Burada yazırıq ki, çox komentarda qoyduq. Aha. Deməli, bu nə idi? Kvadratın tərəfini daxil edin. Kvadratın deməli, tərəfini daxil edin. Bu da kvadratın tərəfi. Kvadratın tərəfini daxil edin. Düzəldək bunu. Kvadratın tərəfini daxil edin. Bunlar üçün alandan sonra indi kvadratda mənə nə verəcək? Təbii ki, tərəfi verəcək variable kimi. Və üç bucaqda mənə verəcək. Yenə oturacaq və hündürlükdür. İndi oturacağı alaq. Deməli, yazaq ki, oturacaq. Oturacaq. Deməli, cak belə yazaq. Oturacaq bərabərdir. Deməli, yenə də integer input götürürük. Üç bucağın oturacağını verin. Deməli, üç bucağın oturacağı belə. Və bir dənə də yazırsınız ki, hündürlük, belə yazaq, hündürlük, hündürlük bərabərdir. Integer, deməli, input, deməli, oturacağın hündürlüyü, üç bucağın hündürlüyü, üç bucağın, deməli, hündürlüyü, belə. Bu da üç bucağımızın hündürlüyü. İndi burada bir sual verə bilərsiniz ki, bunların hamısını verməyə məcburammı? Xeyr, təbii ki. Yəni, mən burada hamısını yoxlamaq istəyirəm deyə hamısını verdim, təbii ki. Əgər siz burada hər hansı bir şeylər işləyəcəksiniz və modulunuzun içi külliyən klaslarla dolusa, niyə onların hamısını import eləyəsiniz? Yəni, nə ilə hesablama aparacaqsınız? Təbii ki, onları import edirsiniz və onlara qiymət verirsiniz. Hə, üç bucağa gəldik. Üç bucaqda da dedik ki, deməli, var oturacaq. Bunu verdik. Bir de var, deməli, hündürlük. Oturacağı ve hündürlüyü verdik ve bu da bizim oldu, deməli, F3'ümüz. Yani figurlardan 3-cü figurumuz. Ve devam edirik. Bitti, deyəsən. İndi run etdirək bunu. Run. Aha, düz bucaqlının eni. Düz bucaqlının eni olsun 10. Düz bucaqlının uzunluğu olsun, tutaq ki, 5. Kvadratın tərəfini daxil edin. Kvadratın tərəfini 5 verək. O, düz bucaqlının oturacağını 2 verək, düz bucaqlının hündürlüyünü 1 verək və mənə name figurlar is not defined. Vay, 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 vay. Bunun nə problem var? Deməli, kvadrat tərəf. Ha, biri helə qalıb. Of, unuturuq bunları. Deməli, bunu silirik. Bu da səhv qalıb. Bunu da silirik və beləcə gözəl bir kod olur. Mən hələlik bunların hamısını almaq istəmirəm. Yetərincə vaxtım getdi. Bunları deməli komment atacağım. Yəni bunları istəməsin məndən. Bu bir komment, bu bir komment, bu da bir komment. Fişo. En uzunu alıb düz bucaqlı üçün mənim üçün hesablasın deyirəm. Düz bucaqlının eni, düz bucaqlının eni tutaq ki 5, düz bucaqlının uzunluğu 15 və
Aha. Təbii ki. Ay, mən burada deməli kvadratı da eləməliyəm, ayırmalıyam. Bunu ayırmamışam. Ona görə o mənə error verir. Ancaq düz bucaqlı ilə işlədiyim üçün digərlərini hələlik ayırım. Eyni yenə də 10. Nəhayət ki, bu dəfə inşallah işləyər. 25 və fiksiyon. Sizin fiqurun sayəsi 250 edir. İndi, soruşa bilərsiniz ki, bu vəziyyətdə dəyər mi? Dəyər. Niyə dəyər? Çünki təsəvvür edin ki, siz misal üçün, hər hansı bir məqsəd üçün fiqurların sayəsini tez-tez hesablamalı olursunuz. Və ya sizin bir botunuz var və bu botun işi fiqur sayəsi hesablamaqdır və bu sahəni tərəfləri verən adama sahəni hesablayıb qaytaracaq və ya başqa bir məqsədinə hər hansı bir proqram üçün background yığırsınız, yəni arxa fonda işləyəcək bu. Yəni, hansı məqsəd üçün olur olsun, modul yaratmaq və modulu yaradıb modulun içərisində klasları təyin eləmək və klaslara metodları mənimsətmək sizin bilməli olduğunuz bir şeydir. Yəni, işinizi çox asanlaşdırır. Yəni, neyi demək istəyirəm? Asanlaşdırır mənasında. Təsəvvür edin ki, mən bu, belə deyək, daha ştrixlədiyim hissələri silsəydim. Bunlar hamısını silsəydim. Import kvadrat da bunlar deyə ehtiyac yox idi. Baxın, mənim kodum bu qədər kiçik bir deməli yer tuturdu. Yəni 5 sətirlik bir kod idi. Halbuki bu 5 sətirlik kod referans olaraq özü belə deyək də neçə sətirlik? Bir dənə bunun da axırına gedək. 25 sətirlik bir koda referans edir. Və bu 25 sətirlik kodun içində müxtəlif fiqurların müxtəlif xüsusiyyətlərini hesablamaq üçün metodlar var və müxtəlif fiqurlara aid klaslar var. Və mən öz iş sahəmə bütün o klasları, bütün o metodları gətirmirəm. Yalnız mənə hansı belə deyək də metod və hansı klas lazımsa onu çağırıram. Burada bir şey də anlamağınızı istəyirəm. Baxın, bu fiqurlar mənim üçün deməli moduldur. Modulun içərisində olan düzbucaqlı mənim üçün klasdır. Düzbucaqlı klasının içərisində olan nöqtə ilə bağlanan sahə tap isə mənim üçün metoddur. Halbuki həmin sahə tap, həmin klasın öz içində, yəni fiqurlar klasının öz içində bir funksiyadır, def. Ona görə bunu heç vaxt yaddan çıxartmayın. Hər hansı bir klas içərisində yaradılmış funksiyalar sonradan metod adlandırılacaq. Yəni, hələ ki orada funksiyadır, amma digər tərəfdə biz onu metod deyə çağıracaq. Və bundan başqa məqsədlərindən də yığmaq olar. İnşallah növbəti videolarda biz bundan kimya dərsləri üçün yığarıq və siz də görərsiniz ki, necə güclü bir alətlərlə işləyirik. Bugünlük isə bu qədər. Bu videoları ümid edirəm ki, sizin üçün faydalı olur. Öyrənirsiniz nələrsə. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.